Salam əziz şagirdlər, əziz abidələr. Bugün dərsimiz yine iki qat ve yarım argumentin trigonometrik funksiyaları. Demek təzə test toplusundan çalışma 32'den devam edək. Videoya baxmamışdan əvvəl, yazıya başlamamışdan əvvəl keçib kanala abunə olun. Videonu bəyənin və vaxtdan sonra da paylaşın. Rəy yazın ki, başqaları da bundan faydalansın. Bir etdikdə yəqin ki, bilərsiniz siz də video üzə çıxır. Bunu axtarışda rahatlıqla tapmaq olur. Demək ki, belə. Burada 2-ni yazmamışam. Buna ait bir dənə düstur izah edim. Demək ki, kosinus kvadratı alfa çıx sinus kvadratı alfa bərabər kosinus 2 alfadır. Kosinusu 4 alfa çıx sinusu 4 alfa tapaq. Bu olur kosinus kvadratı alfa çıx sinus kvadratı alfa. Vur kosinus kvadratı alfa üstü qədər sinus kvadratı alfa. Bu 1'dir. Toplayanda bunun cevabı 1'dir. Bəs bunun cevabı nədir? Kosinus 2 alfa vur 1. Bu deyilir kosinus 2 alfa. Deməli kosinus 4 alfa çıx sinus 4 alfa. Elə bu cevabı verir. Kosinus 2 alfanı verir. Yox, əgər sin üstü 4 alfa çıx, kosin üstü 4 alfa olsa, o zaman mənfi, bunun əksini verəcək. Mənfi kosin üstü 2 alfanı verəcək. İndi burada sin üstü 4, 3, sin üstü 4, 3x çıx, kosin üstü 4, 3x bizə verəcək mənfi kosin üstü 6x. Yəni burada 3x olsa, necə ki alfa 2-yə vurulur, 3x-i 2-yə vurub 6x edir. Oldu mənfi kosinus 6x. Deməli 2 vur sinus 6x. Vur. Bunu mənfiyə vuranda mənfini elə birbaşa qarşıya keçirdirəm. Vur kosinus 6x olur. Bunun cavabı da mənfi kosinus 6x bərabər sinus kx. Bu da bizə sinus 2 alfanın düsturunu verir. Sinus 2 alfa indi mənfi də öz yerində. Alfanın yerində burada 6x dayanır. Demek ne olur? Sinüs 3 alfa, o da beraber olur. Sinüs 12x. Yani 6x vurdum 2'ye. Mənfi de öz yerinde. Beraber sinüs kx. Demek burada k o mənfi. Mənfi 12 olacak. Vessalam. Qutarı yetti. Mesela 33'üne baxaq bunun. 2 sinüs 4x vur. Kosinüs 4 2x çıx. Sinüs 4 2x. Bərabər sinüs kx'a. Bu bizə bayaq dediyimiz kimi verəcək. Kosinüs 2 alfa. Yəni burada alfa 2x gedir. 2-ni 2x'a vururam. Elə bir şey. Alfa 2x 2 alfa 4x oldu. Oldu 2 sinüs 4x vur. Kosinüs 4x bərabər sinüs kx. Bu da bizə verir nəyi? Sinüs 8x'i. O da bərabər nə? Sinüs kx. Aydın məsələ ki, k bərabər 8 olacaq. Yəni kx gərək 8x'e bərabər ola. Cavab olur nə? K bərabər 8. Buna bir dənə də izah verir. Elə ki, 2 sinüs alfa vur kosinüs alfa. Sinüs 2 alfa olur. Burada 4x olsa alfanın yerinde. 4x 2'ye vurulur olur 8x. Bax oradan yarandı. İndi baxaq hansı məsələn 34'də. Kosinus 5 pi bölünsün 6. Bir dəqiqə. Demək belə kosinus 5 pi bölü 6. Pi bölü 6'ını məsələn biraz da rahatlaşdırsaq. Pi 180 dərəcədə düzdür mü? 180'i 6'ya bölür, eləyir 30 dərəcə. Pi bölü 6, 30. 5'i de 30'a vururam, olur kosinus 150 dərəcə. Kvadrat onsuz da mənfini aparır. Bu da olur sinus. Pi 180'i 180'i 6'ya bölündə eləyir 30 dərəcə. Sinus 30 dərəcə. Və kvadrat. Kosinus 150. 150'nin üzərinə 30 gələndə nə olur? 180'i olur. İkisinin cəmi 180'dirsa, o zaman kosinus 180'i mənfi kosinus 30 olur. Və
Böyleydi. Alfa üstü gel bette beraber 180 derece olarsa. Mesela. Bir dakika azam geçsin sonra devam edeyim. Alfa üstü gel bette 180 derece ise kosinüs alfa beraber menfi kosinüs bette olur. Demek kosinüs 150 oldu ne? Kosinüs 30 derece. Menfinin kvadratı onsuz da müsbət değil. Kvadrat menfini yapardı. Kosinüs 30'un kıymeti kökatlı 3 bölü 2'dir. Sinüs 30'un kıymeti ise 2'de 1'dir. Mötrezen üzerinde kvadrat. Kökte 3'ün kvadratı 3. 2'nin kvadratı 4. 2'nin kvadratı 4. 1'in kvadratı 1. Cevab elədi. 16'da 3. İndi baxaq neye? 35'e. Bu kosinüs 5, bu da 10. Bunu məsələn deməli bunu kosinüs 2 alfaya çevirə bilərəm. Və bunu bax belə yaza bilərik. Kosinüs kvadratı alfa bərabər 1 üstü gəl kosinüs 2 alfa böl 2. Yəni kosinüs kvadratı 5 dərəcə bərabər 1 üstü gəl kosinüs 2 alfa. 2 vur 5. 2-ni 5-ə vuranda 10 dərəcə. Böl 2. Bax bunu bunun yerine koyup həll edə bilərik. Olur 1 üstü gəl kosinüs 10 dərəcə. Üzürü sayın. Karışdı biraz. Kosinüs 10 dərəcə. Böl 2. Çıx. Məxrəzdə 2. 1-i kosinüs 10-a vururam, çıxardıram surətə. Kosinüs 10 dərəcə. Məxrəzdə 2. Kosinüs 10 dərəcələr getdi. Məxrəzdə qaldı 2, surətdə qaldı 1. 2-də 1, yəni 0 tamamlamış. Baxır deyən A bəndi. Başqa bunu necə yaza bilərdik? Baxın, bura bax bunu. Kosinüs 2 alfa bərabər 2 kosinüs kvadratı alfa çıx 1. Kosinüs 10 dərəcə bərabər 2 vur. Burada 2 alfa olanda burada 1 alfa olur. Yəni 2-yə bölürəm. Burada 10 dərəcə olanda burada olur 5 dərəcə. Deməli 2 kosinüs kvadratı 5 dərəcə çıx 1. İndi 2 kosinüs kvadratı 5 dərəcə çıx 1-i və bunun yerinə yaza bilərəm. Kosinüs kvadratı 5 dərəcə qaldı. Çıx. 2-də 1 vur. Bu. 2 kosinüs kvadratı 5 dərəcə çıx 1. Hə, mötərəzəni açıb həll edirsiniz. Yenə də cavab 2-də 1 alınacaq. Yoxlayın. Kosinüs 15 dərəcəni yazaq. Kosinüs 15 dərəcəni biz kosinüs 45 dərəcə çıx 30 dərəcə kimi yaza bilərik. 45-dən 30 çıxanda 15 idi. Bunu biz kosinüs alfa çıx beta düsturuna uyğunlaşdırırıq. Olur kosinüs alfa, yəni kosinüs 45. Kosinüs 30 çıx olanda burada üstə gəl olur. Üstə gəl. Sinüs 45, sinüs 30. Kosinüs 45 dərəcənin qiyməti kökətdə 2 bölü 2-dir. Kosinüs 30-un qiyməti kökdə 3 bölü 2-dir. Sinüs 45-in qiyməti kökdə 2 bölü 2-dir. Sinüs 30-un qiyməti 2-də 1-dir. 2 vur 2. 2 vur 2. Məxrəz 4. Kökdə 2-ni kökdə 3-ə vururam. Kökdə 6. Üstə gəl kökdə 2-ni də 1-ə vururam. Kökdə 2. Mənə çalışın yadınızda qalsın. Kosinüs 15 dərəcə bərabər. Kökdə 6 üstə gəl. Kökdə 2 böl 4. Məsələn, sinüs 15 dərəcə bərabər. O da olacaq. Deməli, sinüs. Bir yazıqda da yazdıq. Kökdə 2 böl 4. Bu haradan alınır? Yenə sinüsü 45 çıx 30 yazsaq. Bərabər. Sinüs 45 dərəcə çıx 30 dərəcə. Hə, bunu özünüz tapıb yoxlayarsınız. Sinüs alfa çıx betdə düsturuna uyğundur. Bu tapşırıq. Bunu buna baxıb yaza bilərsiniz. Onu mən tamamlamam. İndi baxaq 37-yə. 2 sinüs 15 dərəcə vur. Sinüs 75 dərəcə. Baxaq bura. 75 dərəcənin üzərinə 15 dərəcə gələndə 90 dərəcədir. Demək sinüs 75 kosinüs 15-ə bərabərdir. Yazırıq 2 vur sinüs 15 dərəcə. Vur kosinüs 15 dərəcə. Bu da 2 vur sinüs alfa
Vur kosinüs alfa bize sinüs 2 alfanı verir. Alfa 15'ti. Şimdi 15'e vuranda olur 30. Sinüs 30 derece. 30 derecede de kıymeti 2'de 1'di. Sinüsün o değil. 0 tam 10'da 5. Ne oldu? Bebendi. Baha aynı neticeye 38'e. Böyle bir düsturumuz var. 2 kosinüs kvadratı alfa çıx 1 beraber kosinüs 2 alfa. Alfa burada 15 derecedir. Buna uygun gelir. Bu düstura uygun. Olur kosinüs 2'ni vururum ne? 15 dereceye. Kosinüs 30 derece. Kosinüs 30 derecede kökatta üst bölünsün 2'dir. 39 ile 37'ye okşardır. Bakıp yazın. İndi buna bakalım. 1 çıx 2 sinüs kvadratı alfa. Kosinüs 2 alfanı düstürülür. Kosinüs 2 alfanı düstürmesen bir düstürü budur. Bir düstürü budur. Çünkü burada sinüsü diye. Ona göre kosinüs 2 alfanı sinüse uygun yazdım. Burada kosinüsüydü, kosinüse uygun yazdım. Alfa 15 derecedir. Demek olur kosinüs 2 vur 15 derece. İçinde 15 dereceye vuranda olur 30 derece. Kosinüs 30 derecede kök attı 3 bölünsün 2 alır.